Hal-hazırda biraz su vardı. Bazı selin keçkede artır. Arkadaşlar, değerli insanlar. Hani diyanma da şu. Kömrü yolu, Sağal kentli. Balqat çayda suyun hündürlüğü keçkede artır. İran tərəfdən gəlir sel. Cəllabadın 2 dənə, 3 dənə kəndin sel aparır. Hal-hazırda kəndi də təxliyə edirlər. Biraz su vardadır. Arkadaşlar, saat basar, dəqiqə dəqiqə suyun saat basar, dəqiqə dəqiqə suyun hündürlüyü artır. Qabağını almağa çalışırlar. Hələ ki, balqar çayda. Allah üzü kədər. Yeah. Qalxdı ya. Aha, hündürlük qalxdı. Aha, coşkun. Ya, yox. Qalxdı. Aziz değerli insanlar, bak su dəqiqə saat ve saat su gelişi artır, hündürlüğü artır, biraz su vardadır. Cəllabadın öz kəndini selə aparır.